Hər vaxtınız xeyirli olsun, xoş gördük hər birinizin. Əziz tamaşaçılarımız, bu buraxılışımızda biz döş qəfəsi cərrahiyyəsi haqqında danışacaq. Studiyamızın qonağı isə Baku Medical Plaza Klinikasının döş qəfəsi cərrahı Elmar Məmmədovdur. Xoş gəldiniz Elmar bəy. Sağ olun. Elmar bəy, ilk öncə mən istəyərdim bir tanışlıq edək, yəni özünüzü təqdim edərdiniz və Baku Medical Plaza Klinikasının yeni açılmış binasında siz hansı işləri görəcəksiniz? Mən özüm döş qəfəsi cərrahıyam. 1998-2004 illər arasında Bakı Tibb Universitetini qurtarmışam. Ondan sonra 2004-2011 illər arasında Türkiyədə EG Universitetində döş qəfəsi cərrahisi üzərə uzmanlıq almışam. Hal-hazırda Bakı Medical Plaza Klinikasında döş qəfəs cərrahı olaraq işləyirəm. Aha, çox gözəl. Və yəni bildiyimiz qədər artıq tamaşaçılarımız da bilirlər ki, Bakı Medical Plaza Klinikasının yeni binası, ikinci binası istifadəyə verildi. Artıq bir neçə gündür ki, fəaliyyət göstərir. Burada döş qəfəsi cərrahisi ilə bağlı hansı yeniliklər var? Döş qəfəsi cərrahisi ümumiyyətlə çox geniş bir spektruma malik olan bir qavramlı bir sözdür. Burada çox geniş sayda əməliyyatlar var. Bəli. Bunlar, məsələn, döş qəfəs cərrahisi nələr girir? Qabırğa və döş sümüyünə ala qədər olan hər əməliyyatlar. Qabırğa çıxartmasından döş sümüyün əyriliyinin düzəltməsinə qədər. Bundan başqa, ağciyər və divar aralığı, yəni iki ağciyər arasında yerləşən toxmaların üzərində aparılan hər cür əməliyyatlar artıq Baku Medical Plaza Klinikasında icra edilir. Azərbaycanda edilməyən nadir əməliyyatlardan endoskopik, biz videotrakoskopik deyirik bunlara, cərrahiyyələr artıq mümkündür. Bunların içində, məsələn, əl və ya qoltuq altı tərləməsinin bir dəfəlik çözümü olaraq videotrakoskopik simpatektomi əməliyyatı, bu əməliyyatı bundan başqa Raynaud xəstəliyində və ya Bürger xəstəliyində də icra eləmək mümkündür. Döş qəfəsinin digər endoskopik, videotrakoskopik əməliyyatları da həmçinin Baku Medical Plaza xəstəxanasında artıq icra edilir. Aha, yəni ki, bütün bu şərait orada sizin üçün yaradılıb, son texnologiya nədirsə, o üsullarla, o metodikalarla dediyiniz bu problemləri aradan qaldırırsınız. Yeri gəlmişkən, tamaşaçılarımıza nəzərinə çatdırım ki, Baku Medical Plaza Klinikasının yeni binası 28 may pasport stolun yanında yerləşir, çox rahat bir yerdədir və belə deyək, klinika son texnologiya ilə təchiz olunub, bütün sahələr üzrə, yəni tibbin bütün sahələr üzrə bildiyim qədər burada belə deyək, xəstəliklər aradan qaldırılır və dediyim kimi son texnologiya elə hal-hazırda biz döş qəfəsi cərrahiyyəsi haqqında danışırıq. Elmar bəy bizə orada gördüyü işlər haqqında danışır. Siz pasiyentlərinizi qəbul etmişsinizmi? Artıq bir neçə gündür fəaliyyət göstərir? Bəli, bir neçə gündür başlayıb. İndi cərrahi 2-3 gündə açıldığı üçün xəstəxanələr cərrahiyə bir az vaxt istəyir. İcra etməmişsiniz, ancaq pasiyentlər var. Bəli, amma pasiyentlər var. Əlbəttə ki, bunlar sıx-sıx gələn ağır xəstələrim, əvvəldən olan və yeni müraciət edən çox xəstələrim var. Aha, çox gözəl. Gəlin, tərləmə ilə bağlı biraz danışaq. Bu, çox insanlarda, yəni əllərdə tərləmə. Biri var, yəni normal şəkildə tərləmə, biri də var ki, aşırı dərəcədə, yəni insanlar bundan çox əziyyət çəkir, sıxıntı keçirir, əlinin içində davamlı təri olan insanlar var. Bunu necə edirsiniz? Bax, biraz ətraflı bu haqda məlumat verin. Burada ümumiyyətlə, qoltuq altı tərləməsinə və digər tərləmələrə botoks dediyimiz bir yöntəmi plastik cərrahlar icra edir. Amma əl tərləməsi üçün bunun tək yolu yer üzündə, yəni bunun hər yerdə, Amerikada da, Avropada da eyni şəkildə tarakal simpatektomiya denilən bir əməliyyat olmuş. Bu endoskopik şəkildə qoltuq altında 5 milimlik bir kəsilərlə, iz buraxmayan bir kəsilərlə kameranın girib tərləmənin səbəbini ortaya gətirən sinir kəsilir. Və bundan xəstənin canı bir dəfəlik bundan qurtarır. Həyatı boyunca artıq nə əl, nə qoltuq altı tərləməsi olmur. Nə gözəl. Əslində, belə insanlar bəlkə də bilmirdilər ki, bu problemin həlli var. Ancaq var. Baku Medical Plaza Klinikasının yeni binasında bu əməliyyatlar icra olunur. Elmar bəy bu əməliyyatı icra edir. Yəni, əməliyyat neçə saat çəkir? Bir gün xəstəxanada yatır, əməliyyatın təxmini sürəsi iki tərəfli əməliyyatı götürsək 45 dəqiqə, 1 saat. Yəni bu qədər qısa müddət ərzində? Qısa müddətdə ağrısız bir gündən sonra və gedilər heç bir şikayəti olmadan bir dəfəlik və əməliyyatın gözəlliyi nədədir? Əməliyyatdan həmən sonra xeyir görür xəstə. Yəni, əməliyyatdan çıxdıqdan sonra artıq əli tərləmir. Əl tərləmir. Artıq tərləmir. Əməliyyat az travmatik. Az travmatik. Heç bir şey
Yəni zədələnmir əməliyyat əsnasında, sadəcə çox dediyim kimi qoltuq altında 5 mm-lik bir kəsilər qalır. Onların da izi 5 mm-dir, çox balaca olduğu üçün. Aha, çox gözəl. Bu əməliyyatı icra edirsiniz. Başqa hansı əməliyyatları icra edirsiniz? Döş qəfəsi cərrahisi ilə əlaqədar bütün böyük əməliyyatları icra edirik. Yəni bunlar məsələn divar aralığında timomalar və ya miasinya gravis xəstələrində icra edilən bütün növ əməliyyatlar, ağciyər rezeksiyaları, ehnokok kistaları, qabırğa rezeksiyaları, yəni döş qəfəsinin sümüyünün dəyişdirilməsi əməliyyatı bəzi durumlarda bunlara ehtiyac olur, plastikası, bunlar hamısı mümkündür. Mümkündür. Artıq. Bir də belə bir sualım var, yəni bu sizin icra etdiyiniz əməliyyatlar bir tək böyüklər üçün nəzərdə tutulub, yoxsa uşaqlarda da əgər döş sadəcə qəfəsi... böyüklər, yox, uşaq döş qəfəsi əyrilik olan uşaqlara biz baxırıq, amma bunlarda 4-18 yaş arasında əməliyyat onsuz da məsləhət edilmir, sadəcə məcbur qalarsaq. Onun da gəldikdən sonra ürək parametrinə EXO ilə baxıb ona görə qərar verir. Ehtiyac yoxdursa bunların 99% 18 yaşına gözləyir, ondan sonra əməliyyat edilir. O aralıqda 4-18 yaş aralığında əməliyyat edərsiniz, bu xəstə böyüməyə davam edir, təzədən yenidən əyilmə ehtimalı çox yüksək. Təşəkkür edirəm Elmar bəy, studiyamıza gəldiyiniz üçün. Əziz tamaşaçılarımız, bir daha qeyd edim ki, Baku Medical Plaza Klinikasının yeni açılmış binası 28 may Pasport stolun yaxınlığında yerləşir. Bax belə, proqramımız sona çatdı. Sağ olun, sağlıqla qalın.